Kürdəmir rayonunda ağır yol qəzası baş verib, ölənlər var. Hadisə Bakı-Qazax avtomobil yolunun 204-cü kilometr Qarabucaq kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, Toyota markalı avtomobil idarə etmədən çıxaraq yol kənarındakı beton lövhəyə çırpılıb. Nəticədə sürücü və onun sərnişini hadisə yerində dünyasını dəyişib. Meyidlər müayinə olunmaq üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertizası və Patoloji Anatomiya Birliyinin Kürdəmir rayon şöbəsinə aparılıb. Faktla bağlı araşdırma aparılır.